Bir sol kesitti, sen bir sol bilmek istiyorum. Bir cümle ne görünmez olsaydı, ne ederdi? Çok şey. Çok şey, mesela bindi de. Adnan, Samarya'da pulsuzcilerdi. Başka yere uçardım, başkasını yiyordum. Afrika'ya. Ya işte de sağa sola derdin değil mi? Ya şu Samarya'da pulsuzcilerdi. Allah Allah. O kadar elinde imkan o Samarya'da cilerdi. Yaşasın. Sağ ol. Sağ ol. Sağ ol. Bir cünlüğüne görünmez olsaydın, neyini yerdin? Hüsam marketten girip sakızları oğulayıp şeyini yerdim. Yani sakız hoşlayıram. Başka? Başka. Razdival kaya girerdim. Hava aldı öyle şey. Çok sağ ol. Sağ ol. Sol besiyorlar. Evet. Bir cümlüğüne görünmez olsaydınız ne ederdiniz? Böyle yani bir cümlüğüne görünmez olsaydım yani elimde olan imkanları istifade edeyim. Dostlarımın yani dost dediklerimin demirəm yani ki ayrı yüzüme bakıp arkamda güvenlerin arkamda ne dersinler. Çok mantıklı, sağ ol. Sağ ol. Görüşelim. Bir cümlüğüne görünmez olsaydı ne ederdin? Vallahi her yerde gezerdim de. Mesela siz birini diyebilirsiniz. Ne bileyim? Kızların sorumluluğu tabii. Ooo. Çok sağ olun. Değilmez. Sağ olun. Görünmez olsaydınız ne ederdiniz? Cümle görünmez olsaydınız. Ver. Neyle nasıl? Asansın. Neyin yeriniz? Harika, harası giderdiniz veya kutlası giderdiniz. Hadi girerdim abi, cazak. Sörç mü? Harici birini diyebilirsiniz. Hadi. Birini diyebilirsiniz. Ara. Asgül edelim. Salam aleyküm qardaş. Aleyküm salam. Sənə bir sual soruşam. Buyur qardaş. Hayatınıza son 5 dəqiqə qalmış, nə edərdiniz? Yəni yani ki, mən onu bilsəydim, inan ki, 5 dəqiqə yox, elə həmin dəqiqə özüm ölürlərdi. Yəqin ki, ürəyim partlayardı ölürlərdi qardaşım. Çox sağ ol, heç bir sən şey qardaş. Sən də sağ ol. Sən də sağ ol. Sağ ol. Bir şey, sual verə bilərik. Ha, verdin də, bir dəfə verdin də. Görünməz olsaydınız, nəyini yərdiniz? Nəyini yərdim? Görünməz olsaydınız. Görünməz olsaydım, nəyini yərdim? Bəli. Ya araq sərdim. Yox da yani görünməz olsaydı girib neler eləyə bilərdiniz də? Əlinizdə şans var. Görünməz olsam neyini yardım? Heç kim görmür sizi də yani. Heç kim məni görmür. Ne istəsəz, hala istəsəz girə bilərsiniz. Girərdim banka. Bankdan pul uğurlayardım. Çox sağ ol. Güzəliyiz. Salam qaqaş. Salam. Sənə bir soru keçirdik, sənə sual vermək istəyirik. Aha. 1 milyon dollar qarşılığında dostumun qolunu sındırardın ya yox? Yox. Çox sağ ol qaqaş. Sağ ol. Sağ ol. Sağ ol. Salam qaqaş. Sənə bir dənə sual vermək istəyirəm. Buyur qaqa. Ömrünün axırında son 5 dəqiqə qalsaydı nə edərdi? Ancaq nə işi çıxardı. Sorğu keçirdik. Yenə həmin qaqaşdan sən. Yenə sənə gəldik. Bir cünlüyünə prezident olsaydı nə edərdi? Bir cünlüyünə prezident olsaydım istifadə edib yəni düşdüyüm şərəfdən istifadə edib valide nəcəsi arasında öz ölkəmdə fərq qoymamağın qarşısını alardım. Gözlərim onu da taqlaq eləyəsiz. Ancaq nə işi çıxardın? Salam dayı da. Sizə bir dənə sual versək olar, sonra o keçirdik. Dədə, həyatda ən çox nədən zövq alırsınız? Nədən zövq alırsınız? Araqdan. Başqa? Hə, başqa. Ən çox araqdır. Hə, ən çox elə araqdır. Allah canını sağ olsun, çox sağ ol. Ancaq nə işi çıxardın?